Salam dostlar, hər vaxtınız xeyir olsun, hamını salamlayıram və həmişəki kimi videonu profilimdə paylaşım, sizinlə söhbətə başlayacağım və bəzi məsələlər var ki, onlara, səhifəmin izləyicilərinə, məni izləyənlərə istəyirəm ki, aydınlıq gətirim. Ki, yəni, əslində nəyin baş verdiyini bilsinlər və uyğun bilənlərdən xahiş edirəm ki, paylaşın videonu və bircə dəqiqə özür istəyirəm videonu profilimdə paylaşım, keçirik söhbətimizə. Və indidən deyim ki, dostlar, yazdığınız şərhləri cavablandıra bilməyəcəm, çünki gecə gecdi və eyni zamanda mən istəyirəm ki, əsas çatdırmaq istədiyim mesajları, fikirlərimi ifadə eləyim və ondan sonra yaxın günlərdə yəni, başqa mövzular haqqında nəsə bir sözümüz filan olsa, məmuniyyətlə cavablandıraram. Məni salamlayanların hamısını salamlayıram. Hamıza xoş gördük deyirəm. Demək, dostlar, son vaxtlar bir neçə ayda siz görürsünüz ki, yəni, mənim istəyir Milli Şura olsun, istəyir Maklatura cəm olsun, istəyir Löçbatansk olsun, Ölü Kərimli. Yəni, bu adamları konkret hansı söhbətləri, hansı ritorikalarla bunlara müraciət edirəm, hansı ritorikalarla bu adamlardan danışıram. Yəni, bir çoxları bilir, bilməyənlər üçün də burada məlumat verirəm. Demək, dostlar, Maradonanın bir gözəl bir deyimi var, Diego Maradonanın. Deyir, mən nəyə görə Roma papasına qarşı getdim. Vatikana gələndə deyir, gördüm ki, Romada, Vatikanda demək güllələr də bu kilsələrin bu kupol deyirlər ona, qızıldamdır. Amma Roma papası Afrikadakı az uşaqlar haqqında danışır. Deyir, baxdım, dedim ki, lənət şeytana, heç olmasa o qızılları sat bir şeylə. İndi dostlar, nəyə görə də mən bu adamlara qarşı getdim, onun səbəbini sizə açıqlayacağım və ardından keçəcəm o Fikrət Hüseynlinin dezinformasiyalarına və onun da ardından bəzi məsələlər var ki, onlar sizin diqqətinizə çatdıracağım və ona görə də ekrana yaxın oturun. İstəyirsinizsə qarşınıza bir stakan çay da qoya bilərsiniz. Bir dəqiqə səsi burada söndürüm, təsadüfən əlimdə idi. Emin Kələntərov yazır, səndən incimişəm. İndi yeri dör, Emin. Danışarıq sonra, üzrxahlıq eləyirəm, əgər xətr və dəymişəm səhəci. Nəysə, keçəyində əsas məsələyə. Mən nəyə görə bunlara qarşı getdim, dostlar? Başda Əli Kərimli olmaqla bütün bu adamlara, nəyə görə mən bu qüvvələrə qarşı getdim? Çünki uzun müddət idi ki, bu adamlar söyüş, təhqir, böhtan, ritorikası ilə istəyir mənim YouTube səhifəm olsun, istəyir Facebook səhifəm olsun, istəyir Messengerimə olsun, ardı arası kəsilmədən təhqirlər yağdırırlar və eyni zamanda məndən də əlavə başqa adamların da haqqında təhqirlər, böhtanlar, iftiralar, yəni çirkin-çirkin işlərlə məşğul olurdular. Və mən də bunu bir neçə dəfə, dəfələrlə Əli Kərimliyə, indi qoy öz adı ilə deyim ki, hamı başa düşsün kimdən gedir söhbət, Əli Kərimliyə screenshotlarını elib göndərmişdim ki, dəyərli Əli bəy, mən özü həmişə o adamdan xüsusi hörmətlə, xüsusi ehtiramla davranmışam. Əli bəy, ayıbdır, belə şey olmaz, yaraşmaz. Yəni, sizin partiyanın üzvləri, sizin ətrafınızda olan insanlar, yəni, belə çirkin metodlardan istifadə edirlər. Adam özün qoydu, yəni, eşidməməzliyə, çarırığa, çorruğa, ignora. Yəni, 5 il bundan əvvəl də, mən İsveçrəyə yeni gələndə, demək, bir müddət sonra Qənimə Zahidlə aramızda böyük konflikt yaşandı və bunun da səbəbi nədir? O konfliktdən başlayıb, sonra keçirəm FİKO-ya, Fikrət Hüseynliyə. Dezinformasiya böhtən ruhboru Fikrət Hüseynliyə. Demək, dostlar, Fikrət Hüseynliyə ilə mənim tanışdığım hardan yaranıb? Xatırlayırsınızsa, 2014-cü ildə mən mühacirlər layihəsi başlayırdım. Yəni, Azərbaycanın, mən onda tamam təsəvvürüm mühacirlər haqqında tamam başqa idi ki, yəni, Avropada Azərbaycanın dəyəri, nə bilim, hakimiyyətin təqiblərindən yaxa qutarmış mühacirləri var. Nəysə də belə vətən, millə, sakar, yəni təxmini bu əhval ruhiyyədə. Mən də fikirləşirdim ki, yəni, niyə də bir film çəkməyək bu adamlar haqqında? Əvvəl 12, sonra isə siyahımda 17 nəfər var idi ki,
Hər bir mühacir haqqında bir film çəkəcəm. Bu bir növ həm mühacirlərə dəyər veririk, həm də ki, bu mübarizə keçmiş insanların, yəni Azərbaycanın ən yeni yaşadığımız çağdaş tarixidir, qoy tarixə yazılsın və eyni zamanda demək, Azərbaycan hakimiyyətinin, rejimin əsl mahiyyətini insanlara bu yolla da, yəni çatdıraq, insanlar görsünlər ki, məsələn, bir insanın başına hansı müsibətlər, hansı oyunlar gəlib və bu insanlar nəyə görə vətəni tərk ediblər. Qənimətlə bir neçə dəfə danışığımız oldu, yəni həmişə mütəmadi olaraq danışırdıq və mən həmişə bunu dəfələrlə demişəm, özünə də qənimətin həmişə demişəm ki, mən qənimətə həmişə böyük qardaş gözü ilə baxmışam, çox təəssüflər olsun ki, amma sonradan o Maradonlanın sözü olmasın, mən gəlib görəndən sonra ki, kilsənin o kupolları qızıldandı, təsəvvürüm dəyişdi və bu adamlara qarşı getməyə başladım. Və onun pik nöqtəsi də, mənim bunlara qarşı partlamağımın pik nöqtəsi nə oldu? Demək, mən İsveçrə yeri gələndə, İsveçrə gəlməmişdən, artıq mən bir neçə dəfə gəlmişdim, demək, hava Avropaya, demək, müxtəlif ölkələrində olmuşdum, müxtəlif insanlarla görüşmüşdüm, həm filmlə bağlı, həm başqa məsələlərlə bağlı. Və sonuncu dəfə mənim Azərbaycandan səfərim sentyabr ayında oldu, 2014-cü sentyabr ayında. Demək, mənə də qənimət tövsiyə elədi ki, bəs Fikrət Hüseynliyini də çəkə bilərsən, onu da başına belə iş gəlib, ora-bura, yaxşı oğlandı, mübariz insandı, belədir, fulandı, nəysə. Və mən demək, 2014-cü ilin sentyabr ayında nə vaxt ki anladım ki, artıq Azərbaycana qayıtsam, həbs olunacam, mən Azərbaycana qayıtmadım, getdim Gürcüstana. Demək, Gürcüstanda bir ilə yaxın vaxtda orada qaldım. Gürcüstanda olan vaxtı həmin vaxt bu çətə, bu dəstəyə başladılar müzakirələr aparmağa ki, Laçın niyə Avropaya gəlmir, niyə siyasi sığınacaq istəmir, o orada niyə qalır? Yəni, niyə ümumiyyətlə, doğru tam səmmi deyim ki, mən heç vaxt istəməmişəm ki, Avropada yaşayayım. Yəni, alındı belə qismət belə gətirdi ki, artıq baxdım ki, Gürcüstanda qalmaq risklidir. İsveçrəyə gələndən sonra siyasi sığınacaq istədim və hələ sənəd almamışdım əlimə, yəni buranın ID kartını tam almışdım, amma demək bu rəiz dokumenti, pasportu almamışdım. Ona görə təbii ki, mən xarici ölkələrə səyahət eləyə bilməzdim İsveçrə qanunvericiliyinə görə. Çünki İsveçrə Konfederasiyası Şengen üzvü olsa da, amma ki, demək, üzvü deyil, Avropa Birliyinin üzvü deyil. Və Tun şəhərində, demək, Berlin yaxınlığında, orada bir xanımın ad günü idi. Ad gününü oturub qeyd eləyirdik. Birdən mənə Riyad Əliyev yazdı. Hə, Laçın müəllim və yaxa ki, Suvami Pagavarit, o, şimdi, Desyatki Lüdeşəsmini Zvonyat, onlarla mənə adam zəng eləyir ki, Laçını Bezansonda görüblər, yəni qənimətin yaşadığı şəhərdə. Mənə də çatmadı ki, bu nə məsələdir. Götürdüm Riyad Əliyevə zəng elədim ki, buyur eşidirəm. Dedi, bəs mənə onlarla adam zəng eləyib bayaqdan. Deyirlər ki, səni görüblər, sən Bezansonda qənimət zahidi güdürsənmiş evinin yaxınlığında, əynində Adidas Sportivni olub. Mən də bura gələndə, İsveçrəyə gələndə paltarlarımı heç gətirməmişdim, paltarlarım Gürcüstanda qalmışdı. Heç Adidas Sportivni idman kostyumunda yox idi. Mən də dedim ki, Riyad, başa düşmürəm, lap tutalım görüblərsə, səndən niyə soruşublar, sən kimsən ki, mənim dostumsan, qohumumsan, ortağımsan, silahdaşımsan, bəs səndən niyə soruşurlar? Hə, Niznay ola kim müəllim, Niznay. Sonra başqa bir neçə adam da mənə yazdı ki, Laçın, bəs sən qənimət deyib ki, sən Laçını şeydə gördün, Bezansonda məni güdürdü, dəmir yolu vağzalının yanında, əynində idman kostyumu belə filan. Açığı belə elə fikirləşdim ki, bu zarafat eləyir nəsə. Çünki bir dəfə də mən Niderlandda olanda, Amsterdamda olanda zarafatla qrupda yazmışdı ki, Fikrətlə Laçın ata baxanda yaxşı qəşək at görüblər, at təpi ilə vurub, ikisi də nə bilim xəstəxanadadır. Yoxsa qəzaya düşüb, avtoqəzaya düşüb Fikrətlə Laçın, zarafatla belə bir şey yaymışdı. Sonra götürdüm buna Viber-də yazdım, Facebook-da yazdım, Skype-ına yazdım, sonra hər yana da bütün mümkün metodlardan zəng elədim, cavab vermir, zəng elədim, cavab vermir. Yəni, belə təəccübləndim ki, mən oturmuşam ad günündə, İsveçrədə, Tun şəhərində, Bern ətrafında və nəyə görə bu adamlar birdən-birə belə yəni, şayələr yayırlar ki, mən güya Bezansonda qənimətli güdürəm, mən nəyə görə qənimətli güdməliyəm? Ümumiyyətlə, laf tutalım, mən güdürdümsə, qənimət mən orada görmüşdürsə, nəyə görə yaşmaqlanıb yanımdan keçmişdir? Deyərdi ki, əmi oğlu, burada nə gəzirsən, mən niyə güdürsən?
Nəysə, üstündən bir müddət keçdi, mən çalışdım cavab alım, cavab ala bilmədim. Bütün mümkün metodlarla çalışdım cavab alım. Cavab verməyəndən sonra mən götürdüm bu haqda Facebookda status yazdım. Status yazdım ki, bax, Cəmil Həsənlini, Əli Kərimlini, bir çox insanlar da ora tag elədim. Dedim, bax, siz axsaqqalsız, böyüksüz, axsaqqal kimi xahiş edirəm, bu məsələni gəlin bir yerdə ayırt eləyəyin da. Yəni, Qənimət Zahidin məqsədi nədir ki, mənim haqqımda belə şayə yayır? Nəyə görə belə bir şayə yayır? Və orada ona ağır ittihamlar irəli sürdüm. Ona ağır ittihamlar irəli sürdüm və də qeyd elədim ki, Qənimət, sən mənim haqqımda böhtan yazırsan, amma istəyirsən sənin haqqında mən bir neçə dənə Azərbaycan Wikileaks-dən fayl dərc eləyim, görüm ondan sonra dilin necə təpiyir. Aldığın o 6 rəqəmli, 7 rəqəmli məbləğlər haqqında sənin haqqında yazım. Nəyəsə, çox adamlar mənə çıxdı, xahiş elədilər ki, bəs xahiş eləyiri ayıbdır, bu statusu sil, yəni yaraşmaz sizə, qənimətlə dost olmuşsunuz, belə filan. Dedim, əlbəttə yaraşmaz. Məni ilə dost olan adam mənim haqqımda gedib böhtan dolu xarakter, böhtan xarakteri şayə yayırsa və mənim bütün zəncirlərimdən qaçırsa və məni insanların gözündə hər hansısa bir əcini obrazında təqdim eləmək istəyirsə, demək bu məqsəddidir. Burada məqsəd var. Və çıxsın bir kəlmə aydınlıq gətirsin və yaxud üzrxahlıq eləsin, desin ki, bəs səhv eləmişəm, yanlış olub. Və salam, mən o statusu silirəm, ondan sonra heç laf ehtiyac olar, gedib qənimətlə şəkil də çəkdirib paylaşaram ki, hamı görsün ki, aramızda bir şey yoxdur. Həmin o məsələni də götürdü, Müsavat Rauf Arifoğlunun saytı dərz elədi, Müsavat qəzeti. Mənə dedilər, ay, Müsavat yazır. Dedim, qardaş, məni qəti maraqlandırmır. Müsavat yazmır, istəyir, İlham Əliyev özü şəxsən Prezident AS saytında yerləşdirsin. Və həmin ərəfədə o polemikalarda qənimətin bu atdığı, bu böhtan xarakteri haqqında yaydığı dezinformasiyanın ətrafında Natiq Ədilovundan tutmuş Fikrət Hüseynlisinə kimi hamısı durdular, haqq qazandırmağa başladılar ki, sən qənimət haqqında düzgün danışmırsan, qənimət nə bilim, belə oğlandı, elə oğlandı, nədir, nədir. Dedim, arqadaş, qənimət necə oğlandı, mən onu yaxşı tanıyıram, çox gözəl tanıyıram. Və mən ona həmişə qardaş demişəm, demişəm ki, qənimət, mən həmişə qardaş kimi sənin yanındayam, arxındayam. Və dəfələrlə də özü də bunun şahidi olub ki, mən ona, yəni, bir addım geri atmamışam. İstənilən bir, yəni, mənim dəstəyimə ehtiyac olanda. Nəyəsə, Fikrət Hüseynli onda da götürdü böhtanlar yazdı, iftiralar yazdı haqqımda və mən bunların artıq üstünə dayanmadan getdim, həmin o yazışmalarda götürdü, məni blokladı. Məni blokladı. Bu hadisədən əvvəl isə 2014-cü ilin sentyabr ayında ilə mən hələ Gürcüstana getməmişdən, Avropaya Azərbaycandan sonuncu dəfə mən çıxanda. Demək, mən getdim Bezansonda Qənimət Zahidi çəkdim müsahibəsini, çünki Qənimət Zahid haqqında da film çəkmək istəyirdim. Qənimət Zahiddən sonra getdim rəhmətli Novruzəli Məmmədovun xanımı Məryəm anamın müsahibələrini götürdüm Haqa şəhərində, Niderlandı. Və bir gündə Məryəm xanımcildə qaldım. Demək, oradan da sonra gəldim. Amsterdamakı Fikrət Hüseynliyini çəkirəm də, güya indi kişi mənim filmimin qəhrəmanı olmalı idi, yəni idealist oğlandı. Və həmin o məsələ ilə bağlı mən Niderlandda gəlib Fikrət Hüseynli ilə görüşmüşəm, evində olmuşam, müsahibəsini çəkmişəm və Fikrət Hüseynliyinin evində qalmışam, oturub bir tikə çörək də yemişik və eyni zamanda bizim görüşümüzdə, ilk dəfə görüşümüzdə və bir gün sonra da mənim dəyərli dostum Niderlandda yaşayan 20-lər işi ilə həbs olunub 8 il həbsxana həyatı yaşayan keçmiş siyasi məhbus Əsəd Qasımov da iştirak eləyib. Süpürcə kooperativi deyiminin müəllifi. Nəysə, mən bunları tamam tanıyandan sonra, biləndən sonra ki, bunlar kimdilər, nəçidilər, baxdım ki, o türklərin bir məsəli var ki, yox, yanlış sulardasan, oğlum, yanlış sulardasan. Mən bunlar haqqında film çəkməkdən imtina elədim. Və qeyd edeyim ki, yeganə bir dənə Məryəm xanım haqqında çəkdiyim filmdir ki, o filmi də, bax, belə yaramazlar, o qədər başımı qatır, mani olurlar ki, o filmin biraz texniki problemləri var. Rotterdam Film Festivalında da, Rotterdamda keçirilən bir film festivalında da nümayiş olunub. Rənclənmə işlərini yekunlaşdırıb o filmi yayımlayacağım. Nəysə, sözümüzün mətləbindən uzaqlaşmayaq. Demək, bir neçə gün bundan əvvəl xatırlayırsa bir xəbər paylaşmışdım, bir dezinformasiya, bir palaz qulaq, bir xəbər.
belə bir cüya bir analitik yazıdır. Həmin yazıda demək iddia eləyir ki, TimeTV.ly bu Fikrət Hüseynlinin dəsti xəttidir. Fikrət Hüseynlinin qələmindən çıxma yazıdır. Demək, burada yazırlar ki, mən, Laçın Məmişov, güya mən, təlimata uyğun İsveçrədə Laçın Məmişovla planlarını paylaşıb iş bölməsi etmişdi, bölüşməsi etmişdi. Güya ki, dünənə qədər, artıq az qala bir ilə yaxındır, bir ildən də çoxdur, dava qırğın konfliktim olan Qurban Məmmədovla İsveçrədə mən hər hansısa bir formada görüşüb, onunla hər hansısa bir təlimatlarını məni ilə paylaşıb, iş bölümü eləmişik. Burada çox adamların haqqında yəni, böhtanlar yazılıb, iftiralar yazılıb. Yəni, bütün da Azərbaycanın nə qədər bunlarla həmfikir olmayan adamlar var, hamısı haqqında böhtanlar yazılıb. Birincisi, əgər Qurban Məmmədovla doğrudan da mən bir yerdə hərəkət eləyirdimsə, dünənə kimi Elvin məsələsi və mühacir bu alışverişi məsələsi ilə bağlı məsələ ortaya çıxmayana qədər. Doğrudan da mən qurbanla bir kat yolda idimsə, mən gecə gündüz qurbana, molla qurban, hətta Maugliya kimi demişəm, Qurban Məmmədov haqqında, Aqurvan, yəni 50 dənə Qurban Məmmədova qarşı belə tarana gedib 50 dənə video yayımlar eləmişəm. Yaxşı, sual verirəm. Əgər doğrudan da elə idisə, Qurban Məmmədovdan mən doğrudan da iş birliyində idimsə, nəyə görə məhz Qurban Məmmədova qarşı gedirdim və Qurban Məmmədova kifayət qədər zərbə vururdum. Bax, bu birinci, bu məsələn, bundan başlayaq. İkincisi, həmin o iftira dolu yazıda yazıblar ki, demək, Elvinin separatçı kimi qələmə verirlər. Demək, öncə Qurbanın, sonra Orduxan Teymurxanın, Laçın Məmişovun və digərlərinin təsirinə düşən Elvin İsayev Heydər Əliyevin müqavvasını hazırlatdırıb sürüyür. Tək Allah şahidimdir ki, və bunu Allah qapısını açsın, Elvin də təsdiqləyə bilər, Elvinin dayısı da bəlkə təsdiqləyə bilər, qardaşı Coşqun da təsdiqləyə bilər. Elvin İsayev Heydər Əliyevin müqavvasını aşırdanda mənim onu ilə heç münasibətim yox idi. Mən açığın deyim ki, Elvin İsayevə hayfım gəlib, yazığım gəlib. Və ona görə də Elvinlə münasibət qurmuşam. Demişəm ki, Elvin, bu formada mübarizə aparmazlar, sən özü yandırırsan. Sabah səni Peterdə öldürə də bilərlər, həbs eləyib Azərbaycana da apara bilərlər. Əloğuz yazır mənim də, səhv eləmirəmsə Əloğuzunda. Yəni, sən bu yoldan, yəni bu metod deyil də, sən özü birbaşa güllə qabağına verirsən. Yəni, ən azından sənin tutulmağın bir tərəfə dursan, kifayət qədər özvə publika toplamsan, kifayət qədər məşhur video blogersən. Səni həbs eləyib aparsalar, Azərbaycan ictimaiyyətində bir qorxu mühiti yaranacaq. Yəni, Elvin də sağ olsun, mənim sözümü eşitdi və bir də Elvinə qeyd elədim ki, dedim, səndən birdən də xaişim var. Kimliyindən asılı olmayaraq, heç kimin ailəsi haqqında, nə bilim, bir dənə də artıq kəlməni sən o şeylərə yol vermirsən, amma çalış yol vermə. Yəni, bu ayıbdır da, siyasətdə yəni belə şey ki, kiminsə ailəsi haqqında, uşaq haqqında, nə bilim, yoldaşı haqqında nəsə bir söhbət danışılsın. Yəni, bu yaraşmaz bizə ən azından və siyasətə murdarlıq gətirir, insanları iyrəndirir. Yo, Elvin də ki, narahat olma və bu son zamanlarda Elvinlə belə danışmışdıq ki, Elvin Avropaya gələndən sonra tamam fərqli bir strategiyanı seçəcək və eyni zamanda söhüş məsələsinə görə də mən Rəfail Priyevlə də danışmışam. Rəfail Priyevə də dəfələrlə demişəm ki, Rəfail bu formada olmazsa 18 plus söhüşlərlə Yəni, insanları siyasətdən iyrəndiririk, ayıbdır, belə şey eləmək olmaz. Bunu dəfələrlə də demişəm ki, dostlar, mən Rəfail Priyevi fərd olaraq onun söhüşlərinə görə müdafiə eləmirəm. Mən Rəfail Priyevi Azərbaycana aparılıb işkəncə görəcəyini və digər mühacirlər üçün pis nümunə, qorxu nümunəsi olacağına görə mən Rəfail Priyevi dəstəkləyirəm. Yoxsa ki, Rəfail Priyev hara, mən hara. Yəni, onun öz işi gücü var, öz yolu var, mənim öz yolum var. Nəysə, İndi qayıdıram Amsterdam məsələsinə, Fikrət Hüseynli ilə görüşümüzə. Hə, həmin bu dezinformasiya hansın ki, Fikrət yazıb mənim haqqımda, yazdığı böyük analitik yazı, güya analitik dırnaq arası yazıda,
Mənim də haqqımda yazıb ki, mən Qurban Məmmədovla görüşmüşəm, Qurban Məmmədovla güya iş bölgümüz olub, nə olub. Qurban Məmmədovla bir neçə gündür, bir neçə dəfə son zamanlar efirə çıxmışam. Bu, o demək deyil ki, mən Qurban Məmmədovla canbıratam. Sabah yenə yanlış bir, görsəm ki, yanlış bir addım atdı, yenə vuracam Qurban Məmmədovu. Bunu özünə də dedim. Dedim, biz səninlə canavar kimi burun-buruna oturmuşuq. Yəni, elə-elə ki, biz təzədən aramızda konflikt olmasın. Nəysə, indi qayıdıram Amsterdam məsələsinə. Hə, bu Amsterdamdan qabaq onu deyim. Bu TimeTV.live saytında yazdığı məsələyə görə dünən zəng elədim Fikrət Hüseynliyə. Salam əleyküm, salam. Laçın, nə tərsən, nə var, nə yox? Dedim, sağ ol, çox sağ ol. Belə mehriban salamlaşdıq elədik. Qayıtdı ki, hə, dedim, sən nə tərsən, qayıtdı ki, hə, nətər olacaq, mənim yazdığımı cəmi 10-15 nəfər like eləyir. Hə, belə filan, mən bloqer deyirəm. Bunu da nəyə görə deyir? Bu, Elvin haqqında dezinformasiya ingilis dilində Kyiv Post saytına, qəzetinə ki, intervyu verib Elvin haqqında dezinformasiya yaymışdı, mən ona etiraz eləmişdim. Ona etiraz əlaməti olaraq onun Fikrətin də haqqında danışmışdım ki, deyir video bloqer deyir, gəlin baxaq görək Elvinin nə boyda publikası var və Fikrətin yazdığını kimlər oxuyur, nə qədər adam baxır, nə qədər adam izləyir. Dedim, düz deyirəm də, sən Elvin İsayev hara, sən hara. Belə, məşəm, nəsə danışdıq. Dedim, o kooperativ tualet saytında mən haqqımda dezinformasiyanı yayır belə filan, ki, ay, qurbanla görüşmüşsən. Yox, sən niyə gedib qurbanın efirinə çıxırsan belə filan? Dedim, bir dəqiqə dayan. Qurbanın efirinə çıxmağımı istəmirsən ki, zəhmət çək, qənimət Zahid Elvin haqqında bir dənə yayım eləsin, dəvət eləsin, çıxım qənimətin efirindən danışım. Özünə müstəqil deyən kimlər Elvin haqqında cəsarəti çatıb nəsə danışır ki, ona görə danışmır ki, çünki bu dəqiqə rejimin başında oturan adamlar Elvin məsələsinin gündəmdə olmasını istəmirlər. Yox, müstəqilə çıxaq. Dedim, kimi deyirsən, müstəqil? Dedi, Tural Sadıqlı, nə bilim. Dedim, qardaş, Tural Sadıqlı belə pis çıxmasın. Harası müstəqildir? Elvin yeri gəlsə 500 avro ona göndərib, 500 avro Emin Milliyə göndərib Meydan TV üçün. Zəhmət çəksinlər indi heç olmasa, yəni o adamın jestinin qarşılığında jest eləsinlər də kifayət qədər bu adam haqqında təbliğat aparsınlar, əsl həqiqətləri insanlara çatdırsınlar. Nə danışırsan, pul göndərib? Dedim, bəli göndərib. Elvin İsayevin barmaqla sayılacaq bir neçə nəfər pul göndərmədiyi adam var. Və eyni şey, bir məsələni də qeyd edelim ki, dostlar, nəinki Elvin İsayev, mən heç kimdən heç bir ianə kömək yardım heç vaxt qəbul eləməmişəm. Mən bu istəyir Elvini, istəyir digərlərini təmənnasız müdafiə edirəm hamısını. Bu, yəni, başında problem olan adamların. Nəysə, belə söhbətimiz qalxdı, sporlaşdıq telefonda. Mən də dedim ki, yaxşı, sən nəyə görə marağın nədir ki, Azərbaycan hakimiyyətinin əlini oynayırsan? Götürürsən, orada deyirsən ki, Elvin separatçıdır, Dambasa köməkli eləyib və Elvin bloger deyir, Elvin nədir? Yəni, bundan böyük mərdimazarçılıq eləmək olmaz. Ha, yox, belə filan, dedim, ha kişi, cibündə Niderland pasportu ola, sən ölü kərimlinin trolluğunu eləyirsən. Və bu məsələlərin hamısına buna etirazımı bildirdim. Qayıtdı ki, dedim, bəs mənim nəyə görə bəs mənim haqqımda dezinformasiya yersən? Dedi, bu mənim deyil, mən yazmamışam, bizim bir yaxın qardaş var, o yazıb. Dedim, o böhtan yazan yaxın qardaşı elə məni yalandan qurbanla, Qurban Məmmədovun oğlu Qoşqarla adını hallandırdığına görə elə o adamları Qurban Məmmədovundan Qoşqar bəlləsin. Bilirsiniz dostlar necədir? Hər bir insanın kifayət qədər səbiri olan insanın müəyyən bir prideli var da, müəyyən bir xətti var ki, artıq insan dözmür. Mən də dedim ki, Qurban Qoşqar bəlləsin. Həmin o, sən o qardaş dediyin adamı. Yaxşı dedim, siz nətər özünüzə kişi deyirsiniz, qardaş deyirsiniz, adama qardaş deyirsiniz ki, mənim haqqımda kimsə böhtan yazır, susursuz. Mənim yanımda kimsə, mənim dost, qardaş dediyim adam haqqında böhtan danışanda yerində otuzdururam. Nəysə beləncinə bunu da təhqir elədim, Qənimə Zahidi də təhqir elədim və başlarındakı o çətələrin damısını təhqir elədim, adboy verdim. Və mən gözəl bilirdim ki, Fikrət Hüseynli bu söhbəti yazırdı, çünki bu, bunların xislətidir. Elə yazdığına görə dedim. Sonra mənə yazdı ki, bəs WhatsApp-a yazdı, sonra mənə blokladı ki, bu danışdıqların hamısı yazılır, bəs mən bunu İsveçrə hüquq mühafizə orqanlarına göndərərəm, ağlın gələr başqa, nəsə belə bir şey yazdı. Mən də yazdım ki, göndərməsən, fahişəsən. Biraz tamam başqa cür yazdım. Amma arxasında da dur.
Və sonra baxdım ki, özlüyümdə fikirləşdim ki, axşam-axşam mən buna niyə baş qoşdum, ümumiyyətlə öz qanımı niyə qaraltdım. Sonra baxdım ki, səhifəsində götürüb, demək, bir eşşək şəkli paylaşır, yazır ki, cibində İsveçrə pasportu var, amma özü eşşəkdir, belə filandır. Bilirəm ki, bunların cəsarəti kişiliyi yoxdur ki, nə vaxt insanların haqqında nəsə danışanda açıq adını desinlər. Mən, məsələn, Kərimli haqqında danışanda adını taq eləyirəm. Ondan sonra, nə bilim, Cəmil Həsənli haqqında indi blokliyib məni, makulatura Cəmil haqqında danışanda blokliyirəm. Hikmət Kazımlı, xahiş edirəm, siz buradan gedin. Qurban Məmmədovla bizim aramızda vəkilə ehtiyac yoxdur və Qurban Məmmədov özü bilir ki, mən nə danışıram, nə deyirəm. Yəni, Qurbanın burada vəkilliyini eləmir. Bəli, Qurban deyirəm. Sənə dəxli var, bax, belə molla Qurban deyirəm. Bir dəqiqə bu adamı blokluyum buradan. Özünün də görünür saçsağdır, ancaq çal saqqal, dağ saqqal deyil. Hə. Və bir şey də qeyd edelim ki, dostlar, mən səhifəmdə kimləri blokluyuram? Dezinformasiya yayan adamları, böhtan yayan adamları, Əli Kərimlinin, digərlərinin trolluğunu eləyənləri. Ona görə ki, bizim yeganə platformamız, şəxsən mənim yeganə platformam, dostlar, bu Facebook səhifəmdir və bir də ki, YouTube-dakı Marka Film Production kanalımdır ki, hansı ilə mən öz informasiyamı insanlara çatdırıram. Və burada da mən imkan vermərəm ki, hansısa deqeneratlar gəlsinlər, burada da dezinformasiya yaradıb insanların arasında fikir çaşqınlığı yaratsınlar. Nəysə, bu Elvin məsələsinə görə mən açığı fikrətə də çox acıqlıyam, ölü kərimli dəstəsinə də acıqlıyam, hamısını acıqlıyam. Bir dənə başqa məsələ də deyim, o qənimətlə bizim konfliktimiz olan ərəfədə, fikrətlə bizim aramızda, yəni danışmırdıq, fikrət getdi Ukraynada həbs olundu. Fikrət həbs olunan kimi, mən zəng elədim Tural Məhərrəmova, İsveçdə yaşayan bir dostumuz var ona. Dedim, ay Tural, bu yetimi də tutdular ki, evdə, özdə bunu heç kim müdafiə eləmir. İnandırım ki, dostlar, sizi həmin ərəfədə onun arxasından qənimət zahidindən tutmuş, hamısı qaçdı. Heç kim fikrətə sahib çıxmırdı. Hətta bu haqda biz Səid Nuri ilə də danışmışdıq. Dedim, Səid, bu nə deməkdir? Fikrəti müdafiə eləyən yoxdur, yetim qalıb orada, demək, ona bir yardım, nə köməkliyə eləyə bilərik biz belə filan. Səid Nuri də qaldı ki, valla, sıxı deməyə söz tapa bilmirəm. Dedim, bəs nə oldu? Dost, qardaş, nə bilim, bununla belə olan adamlar heç biri bunu müdafiə eləmir. Demək, götürdüm Fikrətə zəng elədim, Fikrətlə danışdım, dedim, Fikrət, bilirsən nətərdir, qardaş, sənlə mənim aramda konflikt olub, aramızda incilik var, narazılıq var, amma yəni, namərdli yollarda sən həbsdə olasan, tutulasan, həyatın təhlükədə ola, mən buna kənardan bir cana baxam. İndi mən də bir qardaş kimi sənə deyirəm ki, mənim əgər hər hansısa bir köməkliyim deyə bilərsə, hər hansısa bir formada yardım eləyə bilərəmsə, xahiş edirəm, bəs denən mən onu eləyim. Və həmin ərəfədə də mən Münster şəhərində bir əməkdaşlıq elədiyim bir beynəlxalq hüquq müdafiə şəbəkəsi var. Orada mənim çıxışım oldu. Həmin çıxışda da ehtiyac olsa onu da göstərə bilərəm. Prezentasiyada Fikrət Hüseynliyini dura saldım ki, bəs Ukraynada demək, Azərbaycanlı bir jurnalist həbs olunub, onu oradan həbs eləyib Azərbaycana vermək istəyirlər. Yəni, orada iştirak eləyən və həmin o tədbirdə sərhəsiz reportyorlar təşkilatında nümayəndəsi iştirak eləyirdi. Ehtiyac olsa, o da bu mənim sözümü təsdiq eləyə bilər. Ki, bəs dedim, olmaz da belə ikili standartlar, Avropa, yəni buna laqeydliyi göstərirlər, yəni bu adama köməkliyə eləmək lazımdır, bu adamın Azərbaycana ekstradisiyası düzgün deyil. Yəni, eyni Elvin olan situasiyada Fikrət Hüseynli idi. İndi təsəvvür edin, mən həmin ərəfədə durub Fikrət Hüseynliyə qarşı danışsaydım, onda nə edirdilər bunlar? Onda deyərdilər ki, sən hakimiyyətin agentisən, sənə hakimiyyət öyrədir, hakimiyyətin əlini oynayırsan. İndi bu gün Elvin Hüseynli, Elvin İsayev həbs olunub, Azərbaycana verildi, rahatladılar bunlar. Bunlar Elvini sağdan da vururlar, soldan da vururlar, hər tərəfdən vururlar. Nəysə, indi qayıdıb gəlirəm Fikrətin o başıma qalxdığı duz çörək məsələsinə. Necə var oxuyub, sizə onu bir-bir şərh eləyəcəm, dostlar. Demək, burada yazır ki, mənim köçdən, eldən, obadan gələn bir xarakterim var. Darda olana kömək etmək, çətinə düşənə əl uzatmaq. Yəni, burada artıq bu giriş hissəsini eləyir. Bunu dəfələrlə ziyanlı çəkmişəm, amma heç peşman olmamışam, çünki həyata pozitiv baxmağı sevirəm. Deməli, illər öncə Laçın Məmişov adlı bir şəxs Amsterdama gələsi oldu, əlaqə qurdu, xahiş etdi ki, ona qalmaq üçün yer təşkil edim. Söhbətə fikir verin. Pulu yox idi, aeroportda qarşıladım, zarafatla bir video çəkdik, paylaşdıq.
Dünən o videonu təkrar paylaşaraq məni güya təhqir edir. O statusa yazdığım şərhi olduğu kimi bura əlavə edirəm. Birincisi Fikrət. Mənim ümumiyyətlə tanıyan, yaxın dost qardaşlarım hamısı bilir ki, mən mümkün qədər heç kimin evində qalmıram. Mümkün qədər çalışıram, qalmayım. Çünki bilirsiniz necədir? Mən bəzən olur ki, gecə gec yatıram, tez yatıram. Mən rahatlıq, sərbəstlik xoşlayan adamım. Və heç kimi narahat eləmək istəmirəm və eyni zamanda heç kimi minnətin götürmək istəmirəm ki, sonra desinlər ki, bir qap boz başımızı yemsən. Necə ki, bu bunu indi Fikrət Hüseynli eləyir. Amsterdam şəhərinə gələsi oldu. Əxlaqım varsa, Fikrət, denən ki, mən Amsterdam şəhərinə niyə gəlmişdim? Amsterdam şəhərinə qənimətin o sehirli xalatda demişkən, citrakuda, mitrakuda sözünü allanıb, sənin haqqında film çəkməyə gəlmişdim. Sənin intervyuu götürməyə gəlmişdim. Və özünüz də hamınız yaxşı bilirdiniz ki, mən bu işi büdcəsiz, qrantsız görürəm, öz hesabıma görürəm. İndi yaxşı, sual verirəm. Lap tutalım sən deyən kimidirsə, qalmağa yerim yox idisə, yaxşı, sənin üçün mən gəlib, sənin haqqında nəsə çəkirdimsə, belə çıxır ki, yəni mən hələ bir 200-300 manatda pul xərcləyib, o vaxtda euro xərcləyib, oteldə qalmalıydım ki, sənin nazınla oynayayım. Bu bir. İkincisi, pulu yox idi. Pulum var idi, kartımda problem var idi. Aeroportda qarşıladım. Bəli, aeroportda qarşıladın. Amma burada sən elə cür təqdim edirsən ki, güya mən Amsterdama uçub gəlmişəm, sən mənim qabağıma çıxıb qarşılamışsan. Sən Skripal aeroportunun yaxınlığında yaşayırsan. Və özün də deyirdin ki, aeroport mənə o qədər yaxındır ki, hətta tualetə də gedəndə aeroporta gedirəm. Dünən o videonu paylaşaraq məni güya təhqir edib. Bəli, sən təhqirə layiqsən. Ona görə layiqsən ki, sən böhtan danışırsan, yalan danışırsan. Bax, güya, dünən həqiqəti yazmaq istəmirsən güya. Yəni, bu sənin əxlaqındır, xislətindir. Yenə götürüb, yəni, dezinformasiya yayımsan. Laçın əgər kişiliyin varsa, silmə yazdığımı. Sən tərbiyəsiz adamsan. Amma 2014-cü ildə Avropaya gələndə hələ bu cür sifətlərini ortaya qoymamışdın. Yox, Fikrət, əzizim. Mən 2014-cü ildə Avropaya gələndə sizi tanımırdım. Və sənin bir-bir yadva salacağım, hadisələr necə cəriyan eləyib, yaddaşımı təzəliyəcəm, ola bilsin, çox yeymsən, beynin piylənib. Aeroportda, Amsterdamda oteldə qalmağa nöqtə qoyub da, nə bilim, nəyin çatmırdı. Xahiş elədin, gəldim aeroportda, qarşıladım. Bütün bu hadisələrin şahidi Əsəd Qasımovdur. Yəni, Əsəd və Azərbaycanın ən dürüst adamlarından biridir. Əks halda 8 il həbsxana həyatı günə-gün yaşamazdı. Yadında olar, pulun yox idi. Gecə dostlarınla yazışıb xahiş elədin, sənə pul göndərsinlər. Sağlığımla badə qaldırdın, dedin ki, Fiko, sən qardaşsan, pul göndərəcəklər mənə. Fiko, birincisi, sən yalan deyirsən. Mən sənə durub, yəni, pula görə sağlığıma badə qaldırmağım yalan sözü. Mən istənilən kimlənsə oturub çörək kəsirəmsə, təbii ki, sağlıq deyirsə, yəni durub Leylinin sağlığını içməyəcək ki. Və deyirsən ki, mənə pul vermisən. Burada elə təsəvvür yaranır ki, güya ki, sən məni çöldə qalmışam, aeroportda qarşılamsan, aparmışsan, qulluğumda dayanmışsan, evində saxlamsan, ona görə ki, mənim oteldə qalmağa imkanım yox idi. Mən sənə dedim ki, Fikrət, kartımda problem var. Mənə sabaha qədər 50 avro pul ver. O da bilirsən nətər oldu. Sənlə görüşdük biz Amsterdamda, mən yenidən Məryəm xanımın yanına Haqiyə getməli idim. Dedim, 50 avro pul ver, kartımda problem var. Ya ola biz, ya kartdan çıxardacam, ya da mənə göndərəcəklər sabah puldu. İki variantdan birini eləyəcəm. Səndən 50 avro pul aldım və həmin o 50 avro da qaytardım, səhərsi gün üzvə verdim. Evizə gələn kimi qaytardım, verdim ki, Fikrət buyur, çox sağ ol. Sənin də xatır yadıva salım. Getdi evizin yaxınlığında bankomatdan çıxartdın o 50 avronu mənə verdin. Yəni gör nə qədər dişov adamsan ki, yəni bu 50 avro bir günlük səndən ekstremal vəziyyətə düşüb pul almışam. Səhərsi gündə qaytarıb vermişəm, onu artıq sən burada elə cür qələmə verirsən ki, güya mənim zibimə pul qoymuşsan. Ona qalsa, bir neçə ay bundan qabaq İtaliyadaydım, kartımı, yəni kodunu yeni dəyişmişdim, yenidən italyan dilində bilmədiyimə görə başa düşmədim, bloka saldım, İtaliyanın ortasında qaldım bir qara qəpiksiz, hətta sigaretim də yox idi. Əsəd Qasımova zəng elədim, dedim Əsəd Qaqam, belə bir situasiya düşmüşəm, qara qəpik pulum yoxdur. Aya, nə olub, sən İtaliya niyə pulsuz gedimsən? Dedim, rəhmətliyin oğlu, pulsuz adam evdən bayrə çıxar, kartın bloka düşüb.
Kartım bloka düşüb, dedim bəs sabah mənə 300-350 euro pul göndər. Yəni qaydan kimi kartımı həll edən kimi qaytarıb göndərəcəm. Sağ olsun o da Western Union-dan göndərdi. Hətta səhər tezdən zəng elədim ki, qaqa, gedirsən yoxsa yadından çıxmayıb ki, dedi, qadan alım imkan verəli üzmüyüm. Dedim ki, siqaretim də yoxdur, tez elə. Vəziyyət gərgindir. Yəni ərkimiz belə çatır da bir-birimizə. Əsət getdi, göndərdi. Qaydandan da sonra gəldim bankdan buradan pulumu çıxartdım, göndərdim. Demək Bu belə qənəmə verir ki, yəni evində 2-3 port sasiska yemişik, evinə qonaq. Biz ona qalsa, yəni biz gərək evimizə gəlib gedən qonaqların bir dənə belə menyudu zəldəyik. Deyək ki, bax, qardaş, mənim evimdə çörək kəsməyin qiyməti bu qədərdir. Yəni belə ucuz-ucuz söhbətlər eləyir. Yəni güya ki, mən də o mənə verdiyi pula görə bunun sağlığını istəyirəm. Evdə hər rahatlıq yaratdım ki, azərbaycanlıdır, ölkəyə qayıda bilmir, özünü qərib hiss eləməsin. Fiko, niyə yalan danışırsan? Mən sizin evinizdə təxminən olmuşam 22-23 sentyabr 2014-cü ildə. Həmin ərəfədə mən mühacir deyildim. Heç özüm də bilmirdim ki, 2-3 gün sonra mühacirə çevriləcəm, təəssüflər olsun ki. Və sənin evində qalandan sonra Brüsseldə həmin bab Qənimət Zahid, Şirvanın Şeyx Əzəmi Qənimət Zahidin təşkil elədiyi mitinq var idi. Mən də getdim ki, əla materialdır da bu video görüntüləri zadı çəkeyim. Və filmimdə istifadə eləyərəm. Orada kimlər iştirak eləyirdi, nə bilim, Eldəniz Yusubov, Kənan, hansının ki, şəklini mənim əvəzinə aparıb Daxili İşlər Nazirinə təqdim edib, mən bir qohumum işdən qovdurmuşdular. Nə bilim, Orduxan, İsa Sadıqov, kimlər, çox adamlar var idi orada. Xatırladım sənə, Fiko. Səndən biz Eldəniz Yusubovun maşını ilə Brüsselə getdik, həmin aksiyaya. Yəni, mən Onda mühazir deyildim. Sən burada elə yazırsan ki, güya mən çöldə qalmışam. Çöldə qalmışam. Qalmağa yerim olmayıb, yəni mühazir kimi gəlmişəm, Avropada sərgəndə qalmışam. Sən mənə yazığın gəlib ki, vətənə qayıda bilmir, evində yer eləyim. Mən gəlmişdim ki, səni kimi bir dezinformatoru adam bilmişdim, qəniməti adam bilmişdim, ölü kərimlini adam bilmişdim və gəlmişdim ki, sənin müsahibəvi çəkəm. Və mən buna görə sənin gəlib evimin qapısını açmışam, evə girmişəm, səninlə oturub çörək yemişəm, səni adam bilmişəm. Amma çox şükürlər olsun ki, gec də olsa əsl simavızı göstərdiniz, kimliyinizi tanıdım. Sonra yazır ki, astığım süfrədə çörək kəssin, bir dəfə də xətrinə dəymədim. Mən başa düşmürəm ki, evində gəlib çörək yeyən adamın xətrinə necə dəyirsən? Yəni, astığım süfrədə çörək yeyən adamın xətrinə dəyməmək nə minnətidir? Hə, sən indi güya məni itlə müqayisə edirsən. Hə, Fikrət, bilirsən, mən səni itlə ona görə müqayisə edirəm ki, yəni mən itləri çox sevirəm. Ümumiyyətlə, mən heyvanları çox sevirəm, o cümlədən itləri də çox sevirəm. Sən nə bilirsən ki, mən səni çox istədiyimdən itlə müqayisə eləmişəm, yoxsa yox. Sənin elədiyin tərbiyəsizliklər, haqqımda dəfələrlə yazdığın dezinformasiyalar və mənim sənin haqqında bir dənə yazmağım ki, mən it oynadanam. Belə klonluq eləyirdin, o videonu çəkmişdim və o video ki, o videonu mən 2014-cü ildə də səhifəmdə yaymışam. Demək, Emil Zəfərli, sən də bloklayıram, çünki Gəncə hadisələri vaxtı sən yazırdın ki, mən hakimiyyətin sifarişi ilə Gəncədə mitingin olmasına qarşıyam. Amma həmin ərəfədə mən deyirdim ki, Gəncədə provokasiyadır. Gəncədə qan töküləcək. Həmin o vaxtı mənim şəklimi Qurban Məmmədov və Surət Hüseynovun şəkli ilə skrin eləyib, bir yerə birləşdirib paylaşmışdım. Demək, dərşə gedirik. Ardın oxuyuram. Fikonun yazdığını. Sənsə mən Azərbaycanda Rusiya kəşfiyyatına işləyənlərin bostanına daş atan kim 5 il əvvəl Facebookda yayılmış bu zarafat videosunu götürüb güyə it oynadan adı ilə paylaşırsan. İndi Rusiya kəşfiyyatına işləyən dostlar bu Elvin İsayevi nəzərdə tutur. İndi mən də sizə sual verirəm. Elvin İsayevin Rusiya kəşfiyyatına işləməsi əgər doğru olsa, əgər öz təsdiqini tapmış olsaydı siz bilən mən, Elvin İsayevə dəstək verərdim, dostlar. Nəyə görə mən bugün Elvin İsayevi müdafiə edirəm? Ona görə müdafiə edirəm ki, Elvin İsayev öz iradəsinə
qarşı olaraq məcburi şəkildə, qeyri-qanuni şəkildə Azərbaycana aparılıb və bir şey də deyim ki, yəni Elvin İsayevin bu gün demək yaydığı o adından o yazılan o məsələ ki var. Mən onu dostlar təbii qəbul edirəm və ona görə də Elvinin müdafiəsindən geri çəkilməyəcək. Yəni Elvin ola bilsin sabah lap onu efirə çıxardıb məni də söydürə bilərlər. Nə bilim mənə də qarşında danışdıra bilərlər. Nə bilim başqa sözlə danışdıra bilərlər. Çünki ən azından mənim düşüncəm var, təmkinim var. Başa düşürəm ki Elvin əsirlikdədir bu dəqiqə, həbsdə deyil. Və mən Elvini mümkün bacardığım qədər müdafiə eləyəcəm və onun üçün əlimdən gələni əsirgəməyəcəm. Bunlar bir müddət əvvəl Elvini talış separatçısı kimi qələmə vermək istəyirdilər. İndi sonra başladılar Ukrayna separatçısı kimi qələmə verməyə. Özdə görüm Elvini, dostlar, üzr istəyirəm, kompüterin zaryatkasını qoşum. Elvini separatçılıqda İttiham eləyənlər kimdir? Turan TV əməkdaşları. Turan TV, Turan adının özü bütün BMT-nin tanıdığı, bütün dünyanın neçə ölkəsinə qarşı separatçılıqdır. Yəni, boş bir xəyaldır. Davamını oxuyuram indi Fikrətin dezinformasiyasını. Yazır ki, bilirsən mənim şöp göpə basmaqla deyil, sənin kimi adamlarda heç bir mənəvi dəyər ola bilməz. Xahiş edirəm, özünlə məni yəni bir tərəzdə ölçmə. Mən bacardığım qədər kəsdiyim çörəyə qiymət verən adamam. Amma sonra yazır ki, uğursuz idmançı, uğursuz rejissor, uğursuz bloger və nəhayət uğursuz adamcığaz. Mənim hansı sahədə uğurlu-uğursuz olmağım göz qabağındadır, Fiko. Təkcə mənim bir dənə filmim, Ruslar Vadisi filmi sənin bütün həyat və yaradıcılığından qat-qat üstündür bu bir. Eyni zamanda Azərbaycan tarixinə verdiyim töhfələr, elə təkcə o Azərbaycan Wikileaks-i hansını ki, bu yaramazlara o qədər başım qarışıb ki, davam elətdirə bilmirəm, böyük bir pauza yaranıb, həqiqətlərin ortaya çıxması onun özü ilə ən böyük uğurlardan biridir və ən azından mənim əlimdə heç bir resurs olmadan, heç bir imkan olmadan Yəni, bacardığım qədər mən çalışıram ki, Azərbaycanın dəyişməsi uğrunda, Azərbaycanda demokratiyanın yaranması, Azərbaycanın bizim özümüzə layiq olduğumuz ölkədə yaşamaq, yəni hüququnu əldə eləməyimiz üçün əlimdən gələn eləyim. Və sizin bir çoxlarınızdan fərqli olaraq, yəni gəlib Avropada tualetdə suyu öz-özünə su axır deyib görməmişəm, yəni haftahanı gəlib burada görməmişəm, yəni acından Avropaya gəlməmişəm. Ən azından mən Azadlıq Radiosunu işləməyə gələndə Azadlıq Radiosunun mühasibi Yahyadan soruşa bilərsiniz. O mənim vöynimi vermişdim ona, login parolu da var idi. Və o bilirdi ki, mənim dövriyəm nə qədərdir. Nə qədər dövriyəm olub, nə boyda biznesim olub. Və idmançı kimi uğurlu idmançı olsaydım, gərək mən polis olaydım, detixatçı olaydım. Hansında ki, bir çoxlarınız məni ittiham edir ki, detixatçısan. Prokurorluq əməkdaşı olaydım və yaxud qeyri ədalətsiz qərar çıxardan məhkəmə işçisi olaydım və yaxud killer olaydım. Bu 5 yoldan birini seçməli idim. Uğurlu idmançının sonu gedib ondan çıxır ki, bu rejimə xidmət eləməlisən. Və təbii ki, ona görə mən kifayət qədər yəni idman kariyeramı davam elətdirə bilmədim. Əsas odur ki, mən uğurlu insanam. Ona görə uğurlu insanam ki, sizi kimi şər, böhtan, şəbədə topası, bu rejim mənə nağardısa, mən onlardan şahmat oynadım, onların tələlərindən çıxdım, özlərini tələlərə saldım. Və keçək indi başqa məsələyə, indi bunun yazdıqlarını. Yazır ki, sənə bir proqnoz deyimmi, əlhəmini bilməyən adam mənə proqnoz deyir. Sən bilirsən necə gəbərəcəksən, o kostyumunun sol cibində partizan qabına doldurub tualetlərdə, tinlərdə, tramvayda içdiyin alkoqol səni öldürəcək. Bəlkə də qara ciyərin çürüyüb, böyrəyin ölüb. Ona görə beynin hüceyrələrinə enerji getmir. Özünü yoxlat, xəstəsən, ölüb edərsən, İsveçrə torpağını murdarlayarsan. İndi vəsiyyət et, meydini yandırsınlar. Külünü də kanalizasiya töksünlər. Bu şərhi də silsən, bir də sübut edəcəksən ki, cındıraşvil olduğunu. Yəni, bax, əxlaqı göstərirsən. Bir də sənin kimi tiplərə görərdiniz ki, adam görüb deyir ki, Azərbaycandan nə qədər uzaq qaçsan yaxşıdır. İndi mən bir şey deyim, dostlar.
Yəni bu adamlar görün böhtanı hansı formada cəmaata yedizdirməyə çalışırlar. Deyir ki, o pencəyinin sol cibində gəzdirdiyin matros qabı. Mənim, yəni filyaqa deyirdi, o rusların o çoxları ki, o cibində filyaqa gəzdirirləri içki içmək üçün. Yəni bu onu nəzərdə tutur ki, güya mən ondan cibimdə gəzdirirəm, tinlərdə, tualetdə. Birincisi, mən ayaq yoluna üzr istəyirəm, bu ayaq yolundan danışdım. Mən hər yerdə ayaq yoluna getmirəm, çünki mən biraz iyrənirəm elə şeylərdən. Yəni, ya hansısa resti, yol üstü nəsə vacib bir tələsi yolcusu, ya girib bir kafeydə çay, bir stakan çay içirəm, orada gedirəm, evdə gedirəm. Yəni, mən heç vaxt məni tanıyan, hətta mən küçədə piv içməyi də o qədər alqışlamıram, xoşlamıram və mən içki içirəmsə, mən içkinin normal şəraitdə içirəm. Və deyirsən ki, mənim qara ciyərim sürüyüb, fikrə, səni qoy, qanıbı qaraldım və məlumat verim. Mən hər il ən azı bir dəfə Bernin ən belə yaxşı şpitalında, ən böyük klinikasında gedib başdan ayağa müayinədən keçirəm və hər ilin sonuna yaxın. Və bu yaxınlarda da getdim, bütün müayinələrdən keçmişəm. Bütün daxili orqanlarım, ürəyim, ciyərim, bağırsağım, böyrəyim, hamısını müayinədən keçirdilib, hamısı rengesinin imkası olub, ekokardiografiyadan keçmişəm, ensofanogrammamı çıxardıblar və eyni zamanda bütün demək, xəstəliklərə qarşı analizlər vermişəm. Yəni, allergiyadan tutmuş hepatit spidə qədər hamısını analiz vermişəm və hamısının da cavabı gəlib ki, çox hər şey yaxşıdır, sağlamlığınız kosmonavt kimidir. Yəni, mənim, yəni, dərdimi sən çəkmə ki, mənim cüyə böyrəyim sürüyüb, sən yaxşı olar ki, öz beynindən muğiyyat ol. Çünki sən Niderland kimi ölkədə yaşayıb, ölü kərimlinin trolluğunu edirsən. Və eyni zamanda bir dənə şeyi sizə göstərəcəm, dostlar, bu böhtansının. Bax, soyducunu sizə göstərəcəm. Mən faqla danışıram. Soyducunda görürsünüz. Yoğurtlar, üzr istəyirəmi, meyvələr, salat, nə bilim, orqanik şeylər hamısı. Biopomidor. Və eyni zamanda likör da var, şınaps da var, şərab da var. Və bir dənə də pivə var. İndi sual verirəm, içki içmək bəyəm ayıbdır? Yəni, Azərbaycan kimi bir ölkənin vətəndaşı üçün ayıbdırsa, onda siz dünyanın nə tərbiyəsiz adamlarsınız. Yəni, mən çöldə, bayırda harada gəldi sizi kimi gedib, kolda köçsə içki içmirəm. Mən normal yemək içmək istəyəndə dvaryans gəlirəm hər şeyi. Sonra keçək başqa bunun yazdığı məsələlərə və başqa suallar var orada. Onları. Burada sonra həmin o bunun cəfəngiyyatın altında yazan bəzi adamlar var. Bəziləri doğrudan da bu opportunistə inanıblar ki, bu doğrudan da məni Avropada mən çöllərdə qalmışam, məni qarşılayıb. Qardaşlar, məni Avropada qardaşlığı bilirsiniz kim eləyib? İki nəfər eləyib İsveçrədə, mən İsveçrəyə yeni gələndə. Mən, məsələn, Şəmşir Aslan, Laçınlı balası. Şəmşir Aslan. Azərbaycan Səylər Partiyasının İsveçrə təmsilçisi. Şəmşir Aslanın ailəsi, uşağı, yoldaşı, xanımı, bacım olsun, mənə bacılıq eləyib burada. Və eyni zamanda Şəmşir Aslan özü, mən dostlar, kamp görməmişəm. Mən bir gün, yəni yeni sığınacaq üçün müraciət eləyəndə o düşərgədə istəmişəm ki, demək, çıxmayım da orada qalım. Saat 11 idi, bir də gördüm ki, Şəmşir gəlib o düşərgənin qapının ağzını kəstirib, deyir ki, sən bizi bir qeyrət sayırsan, kişi saymırsan. Ona kişi nə olub, ha, dəli nə olub? Deyir, sən niyə gəlmirsən? Mən səhərdən səhər yeməyin, mənsiz səhər yeməyi yemirdilər. Və Şəmşirdən də başqa bir nəfər də dostumuz var idi. Yəni, indi münasibətimiz yaxşı deyir. Yəni, o adam da bir neçə dəfə məni bir dost kimi, bir yerli kimi, həmvətənli kimi aparıb evinə, ailəsi, bacım olsun, xanımı süfrə açıb, əziyyət çəkib, nə bilim, plov bişirib, dolma bişirib, nələr bişirib. Bir neçə dəfə qulluq eləyib bizə və dəfələrlə də mən söz düşəndə demişəm ki, bacım olsun, çox gözəl ailəsi var və mənə bir qardaş kimi
əziyyət çəkib mənə qulluq eləyib, yaxşılıq eləyib və o adamların da mən yaxşılığını heç vaxt unutmaram. Heç vaxtı. İndi durub bu boyda dezinformasiya yaymaqda xəbər üz, məqsədiniz nədir da? Sizin mən indi sizə izah edeyim ki, nəyə görə bu ölü kərimli dəstəsi agoniyadadır. Çünki dostlar, artıq bu mühacir biznesi məsələsi burulğan başlayıb gedir. Və bunlar hiss edirlər ki, burulğan bunlara tərəf gələcək. Və bu burulğanı qabaqlayıcı tədbirlər eləyib insanların diqqətini yayındırmaq üçün başlayırlar ki, mənim haqqımda belə bir böhtan yazmağa. Burada Tofiq Eynalov şərh yazmışdı. Yazıb ki, 12 yaşından Laçını tanıyıram. Allah rəhmət eləsin Tofiqin atasına. Tofiqin atasını atasının nəzarətində neçə vinzavod olub da, rəhmətli Hüseynə mi? Və o şərhi oxudum, biraz açığı nostalji hissər keçirdim. Allah o kişiyə rəhmət eləsin. Yəni, o vaxtı qapısında 15-20 maşın olan adamlardan idi da, yəni məktəb boyda evləri olan adamlar idi, Tofiq Cilin ailəsi. Rəhmətli atası Cilə biz gedəndə o boyda kişi idi da, yəni Mürzamil Abdullayevin bir nömrəli dostu idi. Biz Tofiq Cilin evinə gedəndə atası o boyda kişi, o boyda qabiliyyət sahibi idi ki, Hüseyn əmi rəhmətlik. Bizə özü durub yeməyi qulluq eləyirdi, qabağımıza yeməyi qoyurdu. Və eyni zamanda Adilə xala, Allah Hüseyn əmiyə rəhmət eləsin. Və Tofiq burada şərhdə yazır ki, Laçın Məmşov, mən 12 yaşımdan tanıyıram. Laçın elə bir ailədən, anadan olub ki, onun hər zaman 5-dən aşağı, 5-dən yuxarı səviyyədə imkanı olub. Laçının atası Azərbaycanda 50 il fərqli kişinin biri olub. Siz tanımadığınız adam haqqında danışmaq heç kimin ixtiyarı yoxdur. Bilirsən, Tofiq necədir? Qərəvəlli. Tofiqə zarafatçının həmişə qərəvəlli deyirdim, çünki Şamaxıda belə bir deyim var. Deyirlər, qərəvəllilər gecə qəbirsanlığın yanından keçəndə səhər meydin bir çatışmır, əski olur. Hə, deyir ki, indi bunlar durub deyirlər ki, çörəyi yemsən, sənə yaxşılıq eləyib. Dostlar, bilmədiyiz şey haqqında xahiş edirəm. Yəni, belə tezbazar reaksiya verməyin. Haqqsalama qalanda, çörəyə qalanda, mən o çörəyin, o kəsdiyimiz çörəyin ortada qaldırılmamasına görə o çörəyin xatiri. Yəni, çalışmışam ki, bütün mümkün qədər bunu gözləyim. Mümkün qədər bunu gözləyim. Amma bunlar gözləməyəndən sonra, məcbur eləyəndən sonra artıq mən məcbur qalıb yerində cavabımı verməliyəm bunların və yerində otuzdurmalıyam. Və bir dənə sual verirəm, dostlar. Hansı birimizi gecə-gündüz dayanmadan, saxta profillərlə, bütün anasını, bacısını, varına, yoxuna, yəni ağla gəlməyən 18 plus söhüşlərlə söydürən adamlar, onlara qarşı siz neyini yersiniz? Sual verirəm da, siz özünüzə hörmət edən adamlar kimi. Yəni, durub adam baxmalısınız. Mən həmin söhüşləri kopyalamışam, göndərmişəm Əli Kərimliyə. Ona nə vaxt azan ki, mən Əli Kərimli deyirdim. Əli Kərimliyə göndərmişəm ki, möhtərəm Əli bəy, dəyərli Əli bəy, bu yaxınlarda da Ölü Kərimli ilə danışanda dedim ki, fikir verirsən, mən sənə həmişə xüsusi ehtiramla yanaşırdım, dəyərli Əli bəy deyirdim, möhtərəm Əli bəy deyirdim, hörmətli Əli bəy deyirdim, indi isə sənə Ölü Kərimli deyirəm, bilirsən nəyə görə? Qayıtdı ki, nəyə görə? Dedim, ona görə ki, sən ölümüsən, sən ölməsəydin artıq, sən bu bardelivə sahib çıxardın, bu əxlaqsız yuva sahib çıxardın, yəni başva yığdığın ki, bu əxlaqsız toplusu var. Sahib çıxardın sən bu vaxta kim olaraq. Mən sənə dəfələrlə deyirəm ki, məni təhqir edirsən adamların, sən dursan buna göz yumursan. Və mən də bir şey demişəm, bunu Qəmbər Ovsyanın adamlarına demişəm ki, kim məni, hansı partiyanın üzvü məni təhqir edəcəksə, həmin o şeyləri birbaşa onun bütünə yönləndirəcəm. Mən sizin bütünüzü vuracam. Və bundan da sonra bu davam eləyəcək, hələ davam gələcək. O ki, qaldı başa qalxmağa qalanda, Tiko, mən indi durub desəm ki, kimlərə nə qayırmışam, nə eləmişəm, bu biraz düzgün yaraşmaz bizə. Amma mən bir şey deyim, mən sizin dəstiyə, sizin bu əxlaqsız, tərbiyəsiz dəstəsinə nəyə görə qarşı belə getdim? Qənimətdən soruş, əgər saqqalı yalandan gəzdirmirsə, saqqal sahibidirsə, desin. Bə qardaş, Azadlıq qəzetiviz nə vaxt bağlanıb? Dilənçilik kampaniyası keçirdim siz, gəlmişəm 50 manat, 60 manat, 100 manat pul vermişəm.
Qənimə Zahid zəng eləyib. Zəng eləyib deyib ki, qardaş, mən orada yoxam. Yenə deyirəm, dostlar, sadəcə bunu qanmazı qandırmaq üçün deyirəm bu məsələni. Mən Azərbaycanda deyirəm, bəs mən anamla telefonla danışmaq istəyirəm. Demişəm ki, problem nədədir ki, bəs anamın telefonu yoxdur. Demişəm, bəyəm biz ölmüşük, niyə demişsən, anıva bir dənə telefon alıb göndərərəm. Allah Xədicaniyə rəhmət eləsin, qəni-qəni rəhmət eləsin, haqqı halal xoş olsun. Telefon almışam üstünə, sim kart da qoymuşam üstünə, kontur da yükləmişəm, göndərmişəm kəndə və demişəm ki, kəndə çatan kimi adama demişəm ki, yığın məndən danışdırın. Danışmışam, demişəm, ana bax, mən də elə bil sənin oğlunam, qənimət qardaşımızdır. Dalıcan. Gəlmişəm Fransiya, qənimət Sokardan reket deyilib, 6-7 rəqəmli pul alıb və bilirəm başqa artıq hardan da pul alıb. Həmin ərəfədə qapılarından çıxanda deyirəm ki, qənimət, Azərbaycanlıq nə sözün qulluğum var, Azərbaycana gedirəm. Mən elə Azərbaycana qayıtmalıydım. Deyir ki, bəs, bəy, anamla Skype-da danışanda anam yaxşı eşidmir, qulaq aparatı lazımdır ona, yaxşı eşidmir. Demişəm ki, nə problem var, gedib alaram da, nədir ki? Amma bu adam Fransada yaşaya-yaşaya, əgər mən anamı deyir, çox sevirəm. Anasını çox sevən oğlan bir dənə qulaq aparatını alır, deyir ki, qardaş, bunu bir dənə anama çatdır. Mən də demişəm ki, oldu, özə pulu ola-ola, pulu olmaya başqa məsələ. Bakıya gedən kimi, səhv eləmirəmsə, Avis aptek idi. Getmişəm ora, oranın da bir eynəkli oğlan idi, səhv eləmirəmsə, Türk idi. Ki, dedim, abi, bana bir kaliteli dedim, bu aparatdan lazımdır. Dedi, burada bu varı var, dedim, daha kalitəlisi var, dedi, indi yoxdur. Dedim, neçə günə gələr, dedi, bir həftəyə uzağı gələr. Çıxardı, pulunu vermişəm, sifariş eləmişəm, qənimətin qardaşı oğlu ilə görüşmüşəm, Xəzəri idi adı, nəyi idi. Demişəm ki, bunu apar çatdır anıya. Anıya verəndən də sonra mənə zəng elə ki, verdim, mən arxayın olum. Yəni, nə demişsiniz, baş üstə demiş ki sizə, nə vaxt çətinliyiniz olub yanınızda olmuşuq, nə vaxt ölü kərimliyə qarşı kampaniya başlayıb pisləmişik, demişik ki, ölü kərimlinin yanındayam. Mənim dəstəyə ehtiyacım olanda siz şərəfsizlər hansı biri mənim yanımda olmuşsunuz? Bir dənə gözəl bayramlıdan başqa. Bir dənə gözəl bayramlı mənim haqqımda, yəni müəyyən təhdidlər, təzyiqlər olanda gözəl bayramlı mənim yanımda olub. Ay qənimət Zahid, sən mənim Şamaxıda çəkilən video müsahibəmi mənə hücum olunub, mən döyüləndən sonra sən Şamaxının icra başçısı Asif Ağayevdən 20 min dollar pul aldın ki, o müsahibəni verməyəsən. 20 min dollar pul aldın mənim qanımı batırmaq üçün. Və sonra yenə yoxa çıxdın, aylarla sənə yazdım ki, mənim müsahibəm niyə ifrə getmir? Şamaxdakı korrupsiya vaxtlarım, məsələlərim mən orada ifşa eləyirəm. 6 aydan sonra mənlə əlaqəyə çıxdın, cavab verdin. Birinci sözü də bilirsən nə oldu, dostlar? Dedim, mən videomu niyə vermədim, müsahibəmi niyə dərc eləmədin? Qayıtdı ki, bəy, valla heç kimdən heç nə almamışam. Bu sizə heç nə demir ki, dostlar? İndi bu adamlar dururlar, əxlaqdan danışırlar, bu adamlar dururlar, nə bilim, nədən danışırlar. Yaxşı, sual verirəm, siz gecə-gündüz bizi təhqir eləyəcəksiniz, bizi söyəcəksiniz, bizi hər cür əskildəcəksiniz və bizim haqqımıza müəyyən böhtanlar yayacaqsınız və siz elə bilirsiniz ki, biz buna oturub müşahidə eləyəcəyik. Bugün səhər mənə, günorta mənə Əsəd zəng eləmişdi, Əsəd Qasımov. Dedi, qaqa, onu o formada mən istəmirəm ki, sən yəni, bu formada yazasan, bilmir də məsələ nədir. Dedim, Əsəd, məsələ budur, budur. Əvvəl deyir ki, o siləsən bəlkə də, o fikrət haqqında yazıq, siləsən. Dedim, Əsəd, bunlar bilirsən kimdirlər, o kaftarlar var, meşədə giyenalar, o xallı çaqqalı oxşarlar. Bunların qabağından bir addım geri qaçsın. O, bunlar o görürləri, aslan zəiflədi, hücuma keçirlər. Amma bunlar həmin əxlaqsız o giyenalardılar. Bunların qabağından bir addım geri atmaq olmaz. Hələ bunlara başqa cür dibazollar vuracağam. Yəni, bu əxlaqsızları eləyən, əxlaqsızlığı eləyəndən sonra siz durursuz əxlaqdan danışırsınız. Gecə gündüz hamını söyürsünüz, hamını təhqir eləyirsiniz. Mən sual verirəm, sizin evinizdə ailə üzvləriniz yoxdur. Durub yazırsınız ki, sizin o unitaz böcəyiniz yazır ki, Laçın 3 uşağın Bakının çölündə atıb, at susuz saxlayır. Mən isə deyirəm ki, əgər kişisizsə, mənim uşaqlarıma hər ay anamın mən bank vasitəsilə verirəm. Çünki bilirəm, insan
çiy süd əmib. Anamın hər ay aparıb bankda hesablarına keçirtdiyi baba bu qalınlığında çekləri gətirib qabağıva qoysam ki, ye, yeyə biləcəksən və sonra onu həzm eləyib ifraz eləyə biləcəksənsə, bağırsaqların bir yerin göynəməyəcəksə, onu iddia eləyən oğlan, gəl oturaq üzə, sənə sübut eləyim ki, yalan danışırsan, böhtən danışırsan. Mən İlham Əliyevə qarşı getdiyimə görə qaynatan mənlə müharibə eləyib, bizi boşatdırıb. Bunun kiməsə ümumiyyətlə isti soyuğu var, mən ümumiyyətlə nəyə görə ayrılmışam, nəyə görə subayam. Şəxsi həyatımın kimə nə dəxili var? Və Allahla danışanda mənim qaynatam, keçmiş qaynatam daha doğrusu, yəni o normal imkan sahibidir, o nəyin ki mənim balalarımı, hətta sizin çöldə qoyduğunuz külfətüzü də saxlaya bilər. O iqtidarda, o imkanda bir adamdır. Yəni mənlə, yəni düşmən kimi olsa da, amma ailəsinə, övladına, balalarına, yəni canım verən bir adamdır. Yəni siz niyə elə fikirləşirsiniz ki, mənim uşaqlarım acdır? Ac siz sizi. Ac sizin xislətinizdir. Ac sizin sülaləvinizdir, tayfovuzdur. Avropada gözünüzü doydurmur. Hakimiyyətdən aldığınız, o həzm elədiyiniz pullar da gözünüzü doydurmur. Kimlərə böhtan atmadınız? Görün, böhtancı çörəyi yediyi qaba tüpürən sizsiz yoxsa yox, Sakit Allahverdiyevdən 260 min pulu alıb yeyən qənimət, hansı ki qənimətin gözünün də əməliyyatının pulunu verib, Moskviya neçə dəfə səfər eləyib, biletlərini də alıb, Pekin qastinçasını Moskvanı tanıyanlar yaxşı bilir ki, Moskvanın bahalı otellərindən idi da, yəni o vaxtı. Lüks nömrəsində bunu qənimət özü mənə şəxsən təsdiqləyib. Sakit Allahverdiyevin 260 min pulunu aldatdılar, aldılar əlindən ki, Azərbaycanda biz demokratik dəyişiklik eləyəcəyik. Axırda kişi dedilər ki, dəlisən, dəlidir. Durub istəyəndə ki, ya kişi, bu məsələ idi, mən sizə bu 260 min, hələ bunlara nağd verdiyi puldu, ha? Hələ xərclədiyi bunların yolunda elədiyi jestləri demirəm. Azər Əskərov rəhmətli, Qubarratı Zürəyin Türkiyədə öldürdünüz, qərargahın sizə verdi. Qərargahın Kəmaləddin Heydərov partlatdı və sonra Kəmaləddin Heydərovla Ölü Kərimli getdi, razılaşdı, 7-8 min pul aldı, qaldı, qoydu cibinə. Dedilər ki, hamımız başladınız Azər Əskərovun hər cür dəli, satqın, nə bilim nə qoymaq adına, Naxçıvanlı kişi, Allah rəhmət eləsin. Var dövləti də getdi, obyekti də getdi. Hələ obyekt ora partlayandan sonra deyirdi ki, bir dənə yeni obyekt yat kəzəmiyə alacağam, verəcəm onu yenidən xalq cəbhəsinə. Yəni, sizə yaxşılıq eləyən hansı adamı siz, yəni, çörəkdən danışırsınız, 700 qaba tüpürməmsiniz. Yəni, indi belə çıxır ki, bir dikə nə vaxt, nə vaxtsa, nə vaxtsa, nə var, nə var, oturub sizinlə çörək yemiş isə, sizin bütün şərəfsizliyinizə göz yummalıyıq. Və mən, dostlar, axır bu bir neçə ildə, ona görə də mümkün qədər çalışıram, heç kimin evindən getməyim. Yəni, xahiş edirəm, düz anlayını. O bir mozolanda bir duz çörək söhbəti var idi. Axırda deyirək, zəhirmara dönsün, bu çörək? Yəni, kiminsə evində bir tükə oturdun çörək yedinsə, demək sən göz yummalısan. Hə? Mən bir tükə çörəyi yox insanın əməlinə baxıram. Və bunları demək istirdim, dostlar ki, yəni bu şərəfsiz yığını Və buradan Ölü Kərimliyə deyirəm, bax, Elvin İsayev, onlara müxtəlif adlar deyirdi, Ölü Kərimli, Jorik Elvin demişkən, Jorik Kərimli, qulaqları var, yaxşı-yaxşı işit. Sənə mən nə qədər deyirəmsə, başa salıramsa, sən görürəm, başa düşə bilmirsən, sənə elə bir dibazol vuracam ki, təzyiqin o qədər aşağı düşəcək ki, yəni sənə nəyin ki, başqa dərmanlara, vulkanizatorla da sənə 9 atmosfer hava qoşsalar, qanun təzyiqi qalxmayacaq. Get, ağıllı ol və imkan verin ki, ən nəhayəti imkan verin ki, biz rejimlə mübarizə aparaq. İndi bilmirəm, neçə saatdır danışıram. Mən bu vaxtımı tamam başqa şeyə sərf eləməliydim. Bugün başımı qaşmağa vaxtım olmuyor və eyni zamanda o iş arasında başlamışam bunların elədiyi şərəfsizliklə, nə bilim, müəyyən işlər görməyə. Hansısa əxlaqsızları bloklamağa. Və bu adam durur özünə haqq qazandır ki, mən düz eləmişəm Elvin haqqında onları demişəm. Bu adamlar
Və bir dənə də başqa mənə söhbətlər gəlir çatır. Orada burada gedib danışırlar ki, biz İsveçriyə gedəcəyik, Laçından nə bilim belə eləyəcəyik, elə eləyəcəyik, belə söhbət eləyəcəyik. Nağarəzox. İsveçriyə əgər hər hansısa bir başqa məqsədlə kimsə gələcəksə, bəri başdan tövsiyəm odur ki, əyin başı uzu qalın geyinin. Və elə fikirləşin ki, ola bilər ki, çox uzun müddətdə qala bilərsiniz burada. Möhkəm olun. Mən o adam deyiləm ki, kimsə mənə xox gələ, mən onun qabağından qaçsam. Mən ola bilər kimdənsə canlı yayımda xoşdanışaram, efirdə xoşdanışaram, telefonda xoşdanışaram, nə bilim, messengerdə biraz xoşdanışaram, çalışaram ki, etikanı gözləyim. Amma mən beynim dönəndə, yəni, tələni o Ruslan Gelayev haqqında filmə kim baxıbsa baxsın, rəhmətli Ruslan Gelayev, səhra komandir Ruslan Gelayev, orada aparıcı izah edir ki, onz delal volçu petliu, tələdən çıxıb onları təliyə saldı. Ya o kim prekrasna delal volçu petliu. Yəni o petliyə də hansız keçsiniz, petlə gününə qalacaqsınız. Belə-belə işlər dostlar, məni vaxt ayırıb dinləyən gecənin bu vaxtında insanların hamısını öz minnətdarlığımı bildirirəm. Hamızdan Allah razı olsun. Və ən əsası bir onu deyirəm ki, Elvin İsayevin həbsi ilə bağlı bu gün indi müəyyən fikirlər dolaşır. Məsələn, bir qrup insanlar iddia edirlər ki, Qənimə Zahid satıb Elvini. Qənimə Zahid tərəf iddia edir ki, demək, Qurban Məmmədov Elvinin yerini satıb. Amma bilirsiniz dostlar, mən mümkün qədər analiz edib baxıram ki, yəni, mən yenə də deyirəm, ittiham eləmirəm. Qənimə Zahid dəstəsi Elvinin işinin biraz da dərinləşməsində daha çox maraqlıdır. Yəni, Elvin haqqında Kiyov post saytına cibində Niderland pasportu olub, amma özü ölü kərimlinin trolluğunu eləyən Fiko Fikrət Hüseynli, hansı ki, mənim də haqqımda bu şərşəbədə yazıb, boş-boş, yəni yalan şeylər yazıb, güya ki, mənim bu, nə bilim, hansı formada, yəni, güya mənə daydaylıq eləyib. Və Fikrət əmin olur, sən nə vaxtsa tutub, haradasa bir 2-3 kilo qalıba sasiska alıb, 5-10 şişə pivə, 1-2, yəni, kletka pivə və 1-2 butulkada mütləq sənə ən baxalı araqlardan alıb, yəni, götürməsən də onları məcbur sənin kürəyivə bağlayacam. Qaytaracam onları özvə. Yəni, bundan narahat olma. Yəni, bu gün Elvinin işinin dərinləşməsində kim maraqlıdır, dostlar? Elvinə kim torba tikir? Elvinə kim badalaq vırır? Fikrət Hüseynli. Şirvanın Şeyx Əzəmi Nəsimini satan Şeyx Əzəminin prototipi Qənimə Zahid. Və ölü kərimli dəstəsi. Amma biz nə edirik? Biz çalışırıq Elvinə yardım eləyək, yardım kömək eləyək. Və mən sona qədər dünən Elvinin anası ilə də danışmışam. Olduqca böyük sarsıntı keçirdir, əsəb keçirdir. Və çalışmışam ki, biraz da onu, yəni, yanında təskinliyi verim. Amma başa düşürəm ki, oğludur. Özə Elvin kimi belə oğluyur, dobru duşa. Var ağzını açan, kim ağzını açıb Elvindən nə istəyibsə, heç elə adam olub istəməyib, Elvin cibinə çıxardıb, pul qoyub, pul göndərib, nə bilim, hər şey eləyib, kəndlərinə yol çəkdirib, su çəkdirib, nə bilim, məscid dişdirib, yetim yetirə ev tikib, evinin bərpasına köməkliyi eləyib, tək başına bu adam, üçüncü sinif təhsil olan bir adam, Azərbaycan vətəndaşı olmaya. Yəni, bu gün bu adamın həbs olunması, Azərbaycana aparılması, İlyar Bak, кстати, от вашего пива я бы не отказалась. Это швейцарское фельдшлоссен, хорошее пиво. Редко пью, один раз, два раза в неделю, но нормальное пиво. Belə dostlar. Və deyir ki, kostyumunun sol cibində gəzdirdiyini, ya da fliyaqada mən içki gəzdirirəm. Kostyumumun mənim sol cibində nə olmasını sən bilə bilmərsən. Onu yalnız ölülər bilir, Viko. Nəysə, dostlar, bu özdə videonu demək, ona görə mən
yayımladım. Ona görə bu məsələyə aydınlıq gətirdim ki, yəni ona görə eləmədim ki, Fikrətin yazdıqları mənim üçün hər hansısa bir rol oynayır. Fikrət Şestorkadır. Mən sözüm olanda Ölü Kərimliyə zəng edib deyirəm. Və Ölü Kərimli mənə bu dəfə, sonuncu dəfə danışanda deyir ki, mən bilmirəm ki, səni hansı arı dişlədi. Sən niyə birdən-birə belə döndün? Dedim, başa düşmədin, niyə birdən-birə belə döndüm? Sənə nə qədər screenshot, sənə nə qədər göndərirdim ki, bu tərbiyəsiz zərbi yığışdır, məni təhqir eləyirlər. Hansı arı dişlədi? Ha, mən səndə yanılmışam. Dedim, sən məndə yanılmamsan. Mən və bütün Azərbaycan xalqı sizdə yanılıb. Ki, sizi kimi barıqaların, sizi kimi oportunistlərin, sizi kimi siyasi aktyorlara inanıb. Dəstək insana necə olar? Makulatura cəmil, prezidentliyə namizədliyi verib orada artisti eləyəndə vaxtımı saxlı olun deyəndə neçə min ona səs topladım mən. Nə qədər adama dirəndim ki, gedin yox, Cəmil müəllimə gedin səs verin. Milli şura, yox bir qıllı şura. Belə dostlar, nəysə, sağ olun, gecəsi xeyrə qalsın. Yəni, bu aydınlığı izləyicilərim üçün gətirirəm. Yəni, siz biləsiniz ki, əslində nə məsələdir, onun yazdığı cəfəngiyyatı. Ya, yenə də deyirəm ki, Jorik Kərimli, Ölü Kərimli, özü yığışdır. Bəs salam. Gecəsi xeyrə qalsın, əzizlərim. Allah sizdən razı olsun. Gecənin bu vaxtında bu qədər adam izləyir. Çox sağ olun, var olun. Hamınızı bağrıma basıram, hamınızı öpürəm. Yəni, məhrəmləri təbii ki, naməhrəmləri yox. Və hamıza uğurlar arzulayıram. Sağ olun.